Salam, hörmətli onlayn izləyicilərimiz. Sizə Naçivan Dövlət Xalq Muzeyindən salamlayırıq. Bugünkü ekskursiyamızı Xaçaxan İlkin Məhəlləsini təşkil edən keçələrdən başlayırıq. Qeyd eləmək istəyirəm ki, keçələr qədim zamanlarda istifadə olunan əsas döşək növlərindən biridir. Məs dəyərlərin, alaçıqların örtülməsində geniş şəkildə istifadə olunan keçələrə, qadın və kişi geyimlərində də rast gəlinirdi. Gördüyünüz bu eksponat gedin bir tarixə marişdir. 19-cü ildə Cəliləni rayonu Qovraq kəsəbəsində hazırlanan keçə sadə amma ağır zəhmət əsasında ərsiyə gəlmişdir. Növbətə eksponatımız 2013-cü ildə Naftalan Regional Peşə Tədris Mərkəzinin təşkil elədiyi keçəçi kursunun müəllimi və tələbə heyəti tərəfindən hazırlanmışdır. Qeyd etmək lazımdır ki, keçə müasir dövrdə Hazırlansa da, qədim texnologiyalar əsasında həsr olunmuşdur. Gördüyünüz bu kiçik manaqı sənət əsəri adlandırsam, yan yanılmaram. Belə ki, gördüyünüz kəsə 1966-cı ildə Cənğəli rayonunun Qıvraq kəsəbəsində hazırlanıbdır. Keçən illicə keçələrdən fərqləndirən onun üzərində olan təbii boyalardan istifadə edərək üzərində çavlarla vulaq, nebat və həndəsi təsvirləridir. Keçə muzeyimizə 2018-ci il 5 noyabr tarixində Naftxivan müxtar respublikası alim məktəbinin sədri cənab Vasit Dalıbov tərəfindən hədiyyə edilmişdir.